Bugün müəllimlər günüdür. Hər peşədə doğulmaq lazımdır. Mən xoşbəxtəm ki, sən varsan. Roza Zərgərli Ruslan Sabirlə belə dedi. Necə deyim, əl çatmaz bir dahi müəllimim olub qara-qara. Bu sənət mənim oldu başımın tacı. Mən istərəm anamı, xoşbəxt görsünlər hamı. Dur, mən pedagoji fəaliyyətimi gizlətdim. Səbəb. Mən müəlliməm. Əlbəttə birinci müəllimdir. Mənim geriyə yolum yoxdur. Ancaq irəli. Fənni sevdirən müəllim olur. Roza xanımla mənim incikliyim var. Ola bilməz Roza xanım 8:30-da dərsdə olsun.